Assalamu alaykum, qadrli yurtdaşlar. İşi görürsən, dükanımız Satala deyən. Mənzərimiz 4 il şəhərin özündə, 4 il bazarın özündə 121-ci dükan. Bir yan tərəf dollar çılardan gəlsənlər, 4-cü ya 5-ci navizin təyindən, şunun girib gəlinlədi, 10 tərəfə qarab, bir yan tərəf dollar çılardan gəliş. Bir yan tərəfə isə gün çıxardar vazadan, şunun girib gəlinlədi oradan gedə. 121-ci dükan, tikücülərin xatarı, tavarçıların xatarı ilə gördürsula. 121 dükanın rəzmi yerinə gələn olmasa mininə 4 metr, mininə 2,5 və 3 çıxalı götürdü sulayını. Bir dərək yeşəsək hamı idən, mənəsə alıb getirləvi. Hazırca bir də tik üçlə işləb tutdu. Alıb durub, arinda haber qoysanlara maladı. Baxasam, arzan baxa ayılıb tutdu. Baxası 8000 dolar ayılıb tutdu. Gəlişib kakib bərlədi və bu ayılıb xan baxa satılmıydı. Ekranlarda günü turban telefon nömrələrə bir moral müraciət etsəyinə bularadı. Etibarlanışı rəhmət, sağ salamat olun. İkinci videolarda görüşüncə.